Türk polisi kriminal avtoritet Nadir Səlifovun qətlinin detallarını aydınlıq gətirə biləcək yeni video görüntülər yayıb. Azərbaycanlı qanuni oğru Nadir Səlifov avqustun 20-sini keçən gecə Antalya'da yerləşən otellərdən birində başından 2 güllə ilə vurularaq öldürülüb. Səlifovun qatili də Azərbaycandan olan kriminal avtoritet Xan Əhməd Linski ləqəbi ilə tanınan Xəqan Zeynalovdur. İctimaiyyət üçün yayımlanan videolardan biri 19 avqust saat 16:48-də otelin spa salonunun girişində müşahidə kamerasında qeydə alınıb. Kadırlarda Loto Gölü'nün 3 mühafizəçinin nihayetinde qəhvəyi mərmərlə bəzədilmiş dəhlizdən keçdiyi əks olunur. Qanun oğrunun əynində mavi rəngdə şort və ağ köynək olub. Digər iki video 20 avqust gecə yarısı lentə alınıb kadrlarda qanuni oğrunu qətlə yetirdikdən sonra Xəqan Zeynalovun dəhlizdə necə qaçdığı və Loto Gölünün cəngüdəninin əlində iki tapanca ilə onun ardınca getdiyi görüntülənib. Videolara diqqətlə baxsanız, qətl günü Xəqan Zeynalovun uzun saçlı olduğunu görə bilərsiniz. Otelin daxili hissəsinin ətraflı təsviri Loto Gölünün geyimi Xəqan Zeynalovun saç düzümü. Burada təsadüfən verilməyib. Məsələ burasındadır ki, Loto Gölünün qətlindən bir neçə saat sonra sosial şəbəkələrdə qatil Xəqan Zeynalovun qanunu oğrunu izlədiyinə dair video yayılmışdı. Video Loto Gölü və Xəqan Zeynalovun otel dəhlizində getdikləri yerdə lentə alınıb. Bu kadrlarda Loto Gölü qara, Nike, köynək və ağ şortda, Xəqan Zeynalov isə daha qısa saç düzümündədir. O vaxt bir çox media orqanları bu videonu Xəqani Zeynalovun Loto Gölünün qətlini sifariş edənlərə bir növ hesabatı kimi şərh etmişlər. Yəni sanki qatil sifarişçilərə bir neçə saatdan sonra hədəfə atəş açmağa hazır olduğunu və sadəcə siqnal gözlədiyini bildirir. Lakin indi əminliklə demək olar ki, Xəqan Zeynalov bu videonu Loto Gölünün qətlindən xeyli əvvəl tamamilə başqa bir oteldə çəkib. Türk polisinin yayımladığı yeni video görüntülər daha çox suallar doğurur. Loto Gölünün qətlindən bir neçə saat sonra Xəqan Zeynalovun sensasiyalı videosunu kimlər yaymışdı? Əgər bunlar qətlin sifarişçiləri tərəfindən edilibsə, onda onlar onu niyə məhz qətl gününün görüntüləri kimi təqdim ediblər? Onlar bunu qatilin izini ört bastır etmək üçün edə bilərdimi? Və ya bəlkə qətli sifariş verənlər bununla Xəqan Zeynalovun hadisə yerindən ən qısa zamanda qaçmasına kömək etmək istəyiblər. Çünki video sosial şəbəkələrdə Səlifovun qətlindən dərhal sonra yayılıb.